Reala baxırsınız, Ukrayna'da son məlumatlarla qarşınızdayıq. Fevralın 24-ü 2022-ci ildə Rusiyanın Ukraynaya başladığı müharibədən bu yana Ukrayna Silahlı Qüvvələri artıq 40 min kvadrat kilometr ərazini işğaldan azad etməyi bacarıb. Bu bəyanatla Ukrayna Silahlı Qüvvələrinin baş komandanlığının strateji kommunikasiya aparatı məlumat yayıb və müqayisə üçün bildirib ki, azad olunan ərazilər Moldova ölkəsinin ümumilikdə ərazisindən 7 min kvadrat kilometr çoxdur və hazırda da bu əməliyyatlar uğurla davam etdirilir. Ukraynanın hərbi ekspertləri açıqlama verirlər ki, ümumiyyətlə Ukrayna Silahlı Qüvvələrinin əks hücumu ilə bağlı yeni mərhələyə qədəm qoyduq və ilin sonuna qədər bu mərhələdə Ukrayna Silahlı Qüvvələrinin bir çox daha ciddi uğurlara qol çəkəcəyi, imza atacağı proqnozlaşdırılır və hazırda 3 istiqamət üzrə ağır döyüşlər davam edir. Bu, Zaporojiyədə, Melitopol və Berdyansk istiqamətindədir və bir də Donetsk vilayətinin Baxmut istiqamətində ağır döyüşləri davam edir. Zaporojiyə vilayətində bəzi ərazilərində Ukrayna Silahlı Qüvvələri Rusiyanın birinci müdafiə xəttini yarıb keçdiyi qeyd olunur və bildirilir ki, ümumiyyətlə bəzi ərazilərdə bu uğurlar davam edir. Baxmut ətrafında qanlı döyüşlər qeyd etdiyim kimi davam edir. Hələ ki, şəhərin özünə Ukrayna Silahlı Qüvvələri nəzarət edə bilmir, lakin Baxmut ətrafında əldə etdiyi strateji mövqələr hesabına Baxmut şəhərinin özündə Rusiya Silahlı Qüvvələri təzyiq altında saxlamağı bacarır. Və onu da qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin yaydığı məlumata görə son sutkada Rusiya Silahlı Qüvvələrinin 820 canlı qüvvəsi məhv edilib və bununla da müharibə dönəmində Rusiya Silahlı Qüvvələrini 252 min nəfərə yaxın canlı qüvvəsi məhv edilibdir. Emil Hüseynli, Real TV, Ukrayna Bürosu.